Videomuza keçmədən öncə kanalımıza abunə olub videolarımızı bəyənərək bizə dəstək ola bilərsiniz. İndi isə keçək videomuza. Bir kişinin sizi sevib sevmədiyini onun hansı xüsusiyyətlərindən anlaya bilərsiniz. Birlikdə olduğunuz zamanlarda xüsusi bir şeylər edirsinizmi? Sizi xoşladığınız yeməyi yeməyə aparırmı? Sizi xoşbəxt etmək üçün bir fərqlilik edirmi? Bu hərəkətlər sevginin artdığının xəbərçisidir. Sizin birlikdə olduğunuz zamanlarda həyatındakı anları sizi xoşlayacağınız şəkildə danışırsa, bu evlənmək yolunda irəlilədiyi haqqında xəbər verir. Həyatındakı ən önəmli şeylərdən, dostları ilə bir yerdə olmaqdan imtina edərək sizinlə görüşürsə, siz önəmlisiniz deməkdir. Özəl həyatındakı zövqlərindən sizin üçün imtina edən bir kişi sizi həyatının mərkəzinə qoymuş deməkdir. Ağladığınız zaman sizə qulaq asır və qucaqlayır. Bir yerə getdiyiniz zaman evə qayıtdınızmı, yemək yemisinizmi kimi suallar verirsə, qarşınızda sizi sevən, sizi önəmsəyən, sizin üçün narahat olan bir kişi var deməkdir. Söhbət edən zaman bir bəhanə ilə qolunuza, çininizə toxunmağa çalışır. Cəmiyyət içində gəzərkən sizi qorumaq məqsədi ilə belinizdən və ya əlinizdən tuta bilər. Haqqınızda hər şey onun üçün maraqlı olur. Bu səbəblə dəxli olmayan şeyləri belə sual verir. Bu, biraz da sizinlə arasında olan söhbəti uzatmaq məqsədidir. Cavablarınızla maraqla qulaq astığını göstərmək üçün sizi danışan zaman sizə doğru əyilir. Beləcə, sənə qulaq asıram mesajı verir.